Dövlət və ictimai xadimlərin adından saxta müraciətlər hazırlayan kiber cinayətkar şəbəkə ifşa olunmuşdur. Kiber cinayət yolu ilə Azərbaycan Respublikası Prezidentinin, digər dövlət və ictimai xadimlərinin adından süni intellekt proqramları, deepfake texnologiyaları vasitəsilə saxta video müraciətlərin hazırlanması, bu yolla müxtəlif sosial şəbəkələrdə Dövlət Neft Şirkəti SOKAR, Kapital Bank, Azərbaycan Beynəlxalq Bankı tərəfindən iri məbləğlərdə qazanc vədi verən saxta elanlar yaymaqla vətəndaşların pul vəsaitlərinin ələ keçirilməsi faktları ilə bağlı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 272.2.1, 272.2.2 mütəşəkkil dəstə tərəfindən təkrar olaraq kompüter məlumatlarını qanunsuz ələ keçirmə, 273.2 kompüter məlumatlarının saxtalaşdırılması və 178.3.1 mütəşəkkil dəstə tərəfindən dələduzluq maddələri ilə cinayət işi başlanılmışdır. Cinayət işi üzrə kompleks araşdırmalar aparılaraq kiber cinayətlərin törədildiyi ölkələr müəyyən edilmiş, həmin dövlətlərin aidiyyatı orqanları ilə operativ prosessual əməkdaşlıq çərçivəsində beynəlxalq kiber cinayətkar şəbəkə ifşa olunmuş, qeyd olunan cinayət əməllərinin qarşısı alınmışdır. Müəyyənləşdirilmişdir ki, kiber cinayətkarların yaratdıqları saytlara istinadən internetin Azərbaycan seqmentinin istifadəçilərə təqdim edilən çoxsaylı saxta elanlarda vətəndaşların müxtəlif investisiya layihələrinə pul vəsaiti yatırmağa dəvət edilmiş, köçürülmüş vəsaitlərinin müntəzəm olaraq əhəmiyyətli dərəcədə artması görüntüsü yaradılmış, məd edilmiş investisiya qazancını zərər çəkmiş şəxslərin bank kartına köçürülməsi adı altında, ha belə kiber cinayət yolu ilə sonuncuların kart məlumatı əldə edilərək həmin kartlardakı pul vəsaitlərini ələ keçirilmişdir. Azərbaycanın və digər ölkələrin vətəndaşlarının külli miqdarda pul vəsaitlərini analoji cinayət əməlləri ilə ələ keçirmiş beynəlxalq kiber cinayətkar qruplaşmanın üzvləri Ukrayna ərazisində yeni hüquq mühafizə orqanları tərəfindən cinayət məsuliyyətinə cəlb edilmiş, transmilli mütəşəkkil dəstənin cinayət əməllərinin törədilməsində iştirak etmiş Azərbaycan Respublikasının vətəndaşları 1998-ci il təvəllüdlü Zöhrabov Rafiq Mahiroğlu və 1979-cu il təvəllüdlü Niftəliyev Sərdar Əlikanoğlu Azərbaycanda cinayət məsuliyyətinə cəlb olunmuş, məhkəmənin qərarı ilə barələrində həbs qəti imkanı tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə araşdırmalar və beynəlxalq hüquq əməkdaşlıqdan irəli gələn cinayət prosessual tədbirlər davam etdirilir. Səsləndirdi Şənidar Tinatin.